Örpəyi sürüşüb qara saçlarını ortaya çıxardı. Əlini başına atmağa macal tapmadı. Sürülklənərək Xloq qazamatının onu qınıyan divarları arasına salındı. Dəmir barmaqlıqlar arxasındakı tənbehlər həm bədənini, həm də ruhunu zədələdi. Qara telləri dünyasının zülmətə bürünməsinə yol açdı. Tabutu kədərdən daha çox iddətlə daşınırdı. Cənazə səssizliyini pozan nidalar duyulurdu qurumuş dodaqlarda qadın, həyat, azadlıq. Qadın, həyat, azadlıq. Ay kimi doğulub batan 23 illik qısa ömür kütlələri birləşdirib yeni inqilab toxumlarını əkdi. Bu, İranın özü ilə tarixi savaşıdır. Xalq hakimiyyətinin kif qoxuyan zirzəmlərini təmizləməyə çalışır. Artıq şəhərlər, rayonlar, regionlar yoxdur. Bütöv bir ölkə var. Tələbləri isə köklü sistem dəyişikliyi idi. Bəs nədir etirazları bu qədər alovlandıran? İranın sarsılmaz ideoloji siyasəti süquta doğrumu gedir? Bugünkü hadisələri Khomeini inqilabı ilə hansı əlamətlə birləşdirir? Faktiki olaraq bu günlərin insanlara faydalıdımı, xeyr deyə bilmərəm. Geoqrafiya əslində İranda meydana çıxan bir idarə üsulu deyil. Bu daha çox həmin insanları idarə etmək istəyən insanların həyat tərzini təsvir edir. Reaksiyalar təkcə İranla da məhdudlaşmır. Dünyanın bir çox nöqtəsindən xalqın mübarizəsinə dəstək göstərilir. E, demək, içərisində normal vətəndaşların məmnun olacağı bir sistem qurulmur ki. Dini lider hakimiyyətinin zirvəsinə qoyulduğundan insanlar özləri üçün qanunlar formalaşdıra bilmirlər. İslam demokratiyası deyən bir anlaş var, o tətbiq olunsun. İran İslam Respublikasında təəssüf ki, bu yoxdur. İran xalqı dəfələrlə öz haqqları uğrunda mübarizəyə qalxıb. 2022-ci ilin sentyabrında başlayan proseslərin ardıcıllığı əslində onlara yad deyil. 2009, 2017, 2019-cu illərdə baş tutan etirazlar da bu qəbildəndir. Onların hamısı qəddarlıqla yatırılsa da, baş verənlər bir rejimin iflasa uğramasının ifşasına bənzəyir. İran kimi bir ölkədə ümumiyyətlə dinin radikal bir şəkildə siyasi baxımdan istifadə edilməsi və bir də etnik azlıqlara qarşı olan radikal siyasət siyasət bütün bunlar birləşdiriləndə ciddi bir etiraz kütləsinin yaranmasına səbəb olur. Daha qapalı olan, daha geridə qalmış olur. Çünki daha az tənqidə düşüncəyə açıqdır və tənqidli düşüncə olmayan yerdə inkişaf yoxdur, elm yoxdur. İranda hər zaman belə iqtisarlar baş verir. Yəni sanki Tehran rejimi, Mollalar rejimi özünü hazır isədir. Amma bu dəfə artıq daha uzun və da, daha şiddətli və İranın bütün regionlarında, bütün şəhərlərində baş verir və bu gündə davam edir. Təbii ki, İran rejimi bunu gözləmirdi. Etirazı qadınlar başlatsa da, yaş, cins və etnik mənsubiyyət fərqi olmadan hər kəs fəallıq göstərir. Rejimin reaksiyaları təkcə İranla da məhdudlaşmır. Dünyanın bir çox nöqtəsindən xalqın mübarizəsinə dəstək göstərilir. Keçmiş Amerikan prezidentlərinin müsahibələrindən birisinin bir ifadəsi var deyək şahmat taxtasında. Deyir ki, modern dünyaya qədər insanlar dünyanın müxtəlif yerlərində bir-birlərindən xəbərsiz yaşayırdılar. Ancaq məsələn Marco Polo çinə gedəndə gördüklərini tərcibləmişdi. Bəs əmhalbuki onlar orada yaşayırdılar. Amma dünyada indi hal-hazırda belə bir vəziyyətdəyik ki, sadəcə siz ağıllı telefonunuz vasitəsilə Cənubi Amerikada yaşan yerli tayfalar haqqında məlumat ala bilərsiniz. Yəni bu deməkdir ki, İran ə, rejimi və ya İrandakı elita ə, anlayışı bunu nəzərdən keçirir açələrin gələcəyini proqnozlaşdırmaq üçün bəlkə də Xomeini inqilabının bü növrəsinə baxmaq doğru olar. Hərəkət İran ruhanilərinin ideyaları əsasında qurulmuşdu. Görüşlər, planlaşdırma, maliyyə dəstəyi toplama və hərəkətə keçmək üçün insanları bir araya toplama qüdrətinə malik olan məscidlər üz tutulurdu. Bəs bugünkü hadisələri Xomeini inqilabı ilə hansı əlamətlə birləşdirir? Bu fərqli bir məsələdir. Ona görə ki, İran inqilabı Ə, radio və televiziyanın hökmran olduğu bir 20-ci əsrdə meydana gəlmişdir. Yəni o zaman deyək ki, Türkiyə, Misir kimi ölkələrdə ə, radio və televiziyanaələ keçirilirdi oldu və hərbi çevriləş baş verirdi vəsəl. Amma 21-ci əsrdə isə artıq dağın başında yaşayan bir kəhlidə belə ağıllı telefon dediyimiz bir vasitə var və biz iranda baş verən hadisələrdən bütün sanksiyalara baxaraq e, anında xəbərdar ola bilərik vəsəl. Yəni bu 20-ci əsrin qaydalarının artıq etibarlılığının nöqtədən qaçdığı və 21-ci əsra xas bir, e, deyək ki, irtişah olduğunu e, demək daha doğru olar. Bənzərliklər insanların yaşadığılardır. Sadəcə olaraq həmin dövrdəki sistemin adı başqaydı, həmin dövrdəki təziqlərin adı başqaydı, indiki dövrdəki dillərin yenə də adları fərqlidir. Amma proses eyni prosesdir. Vətəndaşın istəklərini, arzularını, azadlıqlarını təmin edilməməsi 40 illik rejim əslində o vaxt ölkədə sabitliyi bərqərar etməyi bacardı. Amma bir zamanlar quruculuq mövqeyi sərgiləyən ölkə rəhbərliyi bu gün dağıtmaqla məşğuldur. Belə olan halda molla rejiminin müəyyən dövrdəki uğurlu bir ideologiya yürütdüyünü demək olar mı? Deməzdim, Tehran rejimi uğur qazanmışdı. Sadəcə onlar hakimiyyətə gəldiyi ərəfədə xalqa müəyyən vədlər vermişdilər. Onu üə İranın ıı, İslam qaydalarında idarə ediləcək bir ölkə olacağını bildirdilər, amma zaman keçdikcə insanlar gerçəyə görür. 79-cu ildə İslam inqilabı adı altında bu hakimiyyət çevrilişindən sonra deyək ki, orada mövcud olan din anlayışı bu günlərin hakimiyyətin möhkəmlənməsinə, ondan sonra öz ideyologiyalarını din adı altında yaymalarına səbəb olan bir yanaşmadır. Faktiki olaraq bu günlərim insanlara faydalıdımı xeyir deyə bilmərəm. Çünki ordakı insanların birindən soyumalarına, dini, İslamı həmin o dövlətin hakimiyyətinin, iqtidarın gözündə görmələrinə və bir növ onlardan iqtidardan soyduqları kimi dindən də soyumalarına gətirib çıxarır. Və əs nədir ideologiya? O daha çox sosial-siyasi fəlsəfənin bir elementi sayılır. Dünyanı izah etməyə və onu dəyişməyə qadirdir. Bu ifadə ilk dəfə Fransız inqilabı illərində istifadə olunub. Filosof Destuet Tetrasi özünün ideyalar elmini məhz belə adlandırıb. Bu anlayış hansısa fikir, ideya və obras haqqında təəllüm mənasını daşıyır. Filosofların da əsas ideyası, əsas ə, belə deyək, inancı bundan ibarət idi ki, elm yalnız insanların deməli bilgisini genişləndirməkdən ibarət olmamalıdır. Həm də bu elm, deməli insanların bu dünyadakı yaşayışını asanlaşdırma xidmət eləməlidir. İdeologiya deyəndə biz həm həyatımızı, həyatımızın nəyə görə bu formada olduğunu izah edən, həm də həyatımızı nisbətən asanlaşdıran bir fikirlər sistemini nəzərdə tutmuş oluruq. İdeologiya anlayışı yarandığı dövrdə xüsusi bir missiya daşıyırdı. İnsanlara xidmət göstərməli, onları xilas etməli Adamların şuurunu qərzdən təmizləyərək ağlın hökmranlığına hazırlamalı idi. İdeologiyaların adı və siması müxtəlif dövrlərdə dəyişə bilər. Əsas olan qarşıya bir məqsədin qoyulması və reallaşması uğrunda çalışmaqdır. Təəssüf ki, zaman keçdikcə bu ideologiya kifayət qədər böyük bir silahə çevrilməyə başladı və bir çox Fəlsəfi düşüncələri yaymaq istəyən insanların əlində alətə çevrilməyə başladı. Dinlər təəssüf ki, özlərinin ilkin mənasından çıxıb daha çox ideologiyaya və hətta mənfi ideologiyaya çevrilməyə başladı və bir çox hakimiyyət marağında olan insanların əlində alətə çevrilməyə başladı. Əslində ideologiya bütün sosial qrupların, partiyaların, ictimai təşkilatların iradəsindən yuxarıda durmalıdır. Birbaşa cəmiyyətin quruçu qüvvəsi olmalıdır. Cəmiyyəti təmsil edən ideologiyada hər kəs özünə aid olanı tapıb götürür. Hansısa qrupa məxsus ideologiya heç də hər zaman bütöv bir cəmiyyət tərəfindən qəbul olunmur. Həmin siyasət insanlara bir növ sırındığı üçün arada bağlılıq da yaranmır. Turancılıq 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlində həm Rusiyadan həm Avruxşərqəvropodakı türklərin Anadoluya toplaşaraq yaratdığı bir fikir, türkçülükdə. Lakin sonra Türkiyə Respublikası yaranarkən Atatürk onu e, daha da deyək ki bütün o yaratdığı respublikanın kimliyi ilə bütünləşdirərək bir Türk milli kimliyinə çevirdi. Yəni daha da rasionall bir anlayışa çevirdi ki hər kəsi əhatə edəcək bir ideologiya olsun. Yə, əks halda o zaman e, onun davam etdirilməsi və xalq tərəfindən mənimsənilməsi mümkün deyil çünki modern siyasi sistemlər e, insan üzərində, yəni xalq, millətin və onun legitimləşdirici güc olaraq onun üzərinə dayanmaqdan. İndi də dini dialoqiyanın hansı məqsədə xidmət etdiyinə baxaq. Əxlaq və mənəvi dəyərlərə əsaslanan dini prinsiplər digər sosial anlayışlarla vəhdətdədir. Onların hamısı vətəndaş cəmiyyəti daxilində bir araya gəlir. Elə dini prinsiplərlə böyük cəmiyyətin idarəsi də bunun sayəsində mümkün olur. Dinim ideologiyası olmasın. İnsanlara faydalı olmaq, insanlara düzgün yol göstərmək, səfi bildirmək və onlardan büzgül şəkildə e, həyatlarını tənzimləmək üçün e, gəlir deyir. Burda da ideologiyalar əsasən dünyəvi nəzərdə tutulur. Çünki ideologiyanın özündə axirət anlayışı olsun, digər tərəf anlayışı olsun bunlar olmaz. Amma din faktorundan hər şey istifadə olunur. İdeologiya daha yaxşı cəmiyyət qurmağı hədəfləsə də, bəzən insanların azadlığını boğan faktora çevrilir. Eyni ilə İrandakı teokratiya rejimi kimi. Ali rəhbərin idarə etdiyi hökumət forması olan teokratiyada dinlə dövlət bir-birindən ayrılmaz, fikir ayrılığı yol verilməzdi. Məsələn, marksist ideologiya bir dövrdə o gözəl bir formada tətbiq edilsə, və ya da insanlara təqdim edilməsinə baxmayaraq nəticə itibarıyla eyni şəkildə olmadığını bu günlərin biz yaşayaraq gördük. Düzdür, hər bir insanın dini inanc azadlığı var, amma bunu zor şəkildə əxlaq polisinin nəzarəti, sefahın silahlı ordusunun, şəxslərinin nəzarəti altında insanlara belə zorla qəbul etdirməsi artıq insanları yorur. Bu daha çox belə deyək, həmin insanları idarə etmək insa istəyən insanların həyatını asanlaşdırır. Deməki, aşağıda olan idarə olunan kütlələrin həyatını. Teokratiya əslində İranda meydana çıxan bir idarə üsulu deyil. Yunancadan tərcümədə Allahın hökümü mənasını verən teokratiya ilkin mədəniyyətlərdə geniş rast gəlinib. Misirin teokratik monarxiyası 3000 il davam etmişdi. Tibetin buddist lideri Dalai Lama'nın 14 dəfə reinkarnasiya olduğu bildirilirdi ində hökmdarlar tanrılarla ünsiyyətə keçib, onların istədiklərini insanlara çatdırdıqlarını iddia edirdilər. Sonradan maarifçilik hərəkətləri nəticəsində bir çox ölkələrdə bu rejimdən imtina edildi. Teokratik monarxiyanın müasir nümunəsi isə Səudiyyə Ərəbistanı və Vatikandadır. İmperator Aşoka öz hakimiyyətini davam elətdirməkdən ötəri bu dizimdən istifadə elədi. Bizans imperatoru Konstantin bir növ xristianlıqdan istifadə elədi. Daha sonra ondan sonra gələn e, imperator Teodiusun vaxtında da xristianlıq rəsmi imperiya dini halına gəldi. Əməvilər İslamdan istifadə elədilər. Abbasilər İslamdan istifadə elədilər. Osmanlılar həmçinin və digərləri də. Sadəcə onlar necədir? istifadə edib insanların faydasına ola biləcəkcə bəzən həmin o hakimiyyətlər öz hakimiyyətlərini daha möhkəm eləmək üçün bundan istifadə edirlər. 1-ci əsr və 21-ci əsr modern dünyada dini əsaslarla ortaq təsirlərdəki olduğu kimi bir siyasi rejimi qurmaq və bunu davam etdirmək həm lokal, həm qlobal şəkildə müşkül məsələdir ki, praktik olaraq İran'da bunu görürük. İran'da qarışıq teokratiya mövcuddur. Ölkənin idarə edilməsində aliliyidir, prezident və müxtəlif şuralar rol oynayır. Konstitusiya qanunları və ədalət sistemi İslam qaydalarına əsasında təmin olunur. Bu da teokratiyanın demokratiya ilə kəsişməsi mənasına gəlir. Teo tanrı anlayışı ilə kratiyada, yəni bir növ idarə etmə mexanizminin birləşə ifadəsidir. Demokratiyada bunun tam əksi olursa, o zaman bunlar bir yerdə olması mümkündürmü? Xeyr, təbii ki. Onun gördüyü də din anlayışı heç bir zaman heç bir şəkildə hakimiyyətdə təmsil olunan bir anlayış olmamalıdır. Ə əgər olunduğu zaman məsələn qarşı fikirdə olan insanlara söz azadlığı tanınmayacaq. Daha çox azadlıq verilərsə, insanların, İran vətəndaşlarının dünya ilə əlaqəsi, ünsiyyəti çoxalar, onlar artıq görər ki, İran'da heç də İslam qanunları deyil, sadəcə bir qrup mulla rejiminin tətbiq etdiyi bir belə de, avtoritar bir avtoritar rejimdir. Dini lider hakimiyyətin zirvəsinə qoyulduğundan insanlar özləri üçün qanunlar formalaşdıra bilmirlər. Bu isə demokratiyanın başlıca prinsiplərinə ziddir. Bəs bu halda teokratiyanın demokratiya ilə birgə mövcudluğunu effektiv saymaq olar mı? İnsanlar o seçki seçkilər nəticəsində seçilib öz hüquqlarını insanların istifadə edə bilirlərsə, vətəndaşlarına faydalı ola bilirlərsə, bu tamamilə burada problem olmaz. Amma bunların üzərində seçilməmiş bir verəsəli, fərqli bir format üzərində kimisə sözüylə bir dil xadimi gəlirsə və o bu seçilənlərin sözünün üzərində söz deyə bilirsə, burada artıq seçilənlərin heç bir hüququ qalmır. Yəni bu şərtlərdə dini doktrinanın eyni zamanda həm varlığını, həm də demokratik prinsiplərin varlığını ittihada etmək biraz əsaslandırılması çətin bir məsələdir. İslam demokratiyası deyilən bir anlayış var, o tətbiq olunsun. İran İslam Respublikasında təəssüf ki, bu yoxdur. Keçmişə baxdıqda Osmanlı dövlətində də qanunvericiliyin Qurani-Kərim və türk adət-ənənələri əsasında formalaşdığına şahid oluruq. Haqq-qədalət məsələlərinin həlli qazılara təhsililirdi. Onların fəaliyyətinə isə ədalətnamələrlə nəzarət edilirdi. Bu sənəd dövlət rəsmilərinin öz səlahiyyətlərindən sui-istifadəsinin qarşısını almaq məqsədi daşıyırdı. Çünki dövlət xalqın xidmətində durmalı, hüquq sistemi də bunu təmin etməlidir. Ədalət namələrinin müəllifi yalnız sultan ola bilərdi. O isə Allahın iradəsini yaymaqda mükəlləf idi. Yəni aydın və anlaşılan sistem var idi. Amma İrandakı mövcud quruluşda kimin iradəsinin əsas götürüldüyü sual altındadır. Dinin teokratik bir dövlət anlayışı yoxdur. Dinin məqsədi əsas prinsiplərin formalaşmasıdır. İnsanın ləyaqət anlayışıdır əhli olanı işi verməkdir. Hər hansı bir məsələdə məşvərətlə, şura ilə məsələni gündəmə gətirməkdir. Yəni ədalət anlayışını bəqrərar eləməkdir. Çünki dövlətin dini olmaz. Dövlətdə təmsil olunan şəxslərin dini ola bilər. Həmin o dini nə isə insanlara məcburi və ya da istiqamətləndirici formada təqdim etməməlidir. İran şah rejimində də İslam ölkəsi idi. Amma müəyyən qədər dünyəvilik də vardı. Məsələn, icab məcburi deyildi. Məclislərdə içki paylanılırdı. Cəmiyyətin əsasən din deyil, insan hüquqları mərkəzli olmasına çalışılırdı. Bəs ədalətli idarəetmə sistemi qurmaq üçün mütləq dünyəvi dövlətə ehtiyac var, yoxsa dini ideologiya bunu təmin etmək gücündədir? Heç bir halda səsləndirmirlər ki, biz mütəalman olmaq istəmirik bunu səsləndirən yoxdur. Müsəlman adı ə, ideologiyasından istifadə edib bizi istədikləri kimi idarə ediyən siyasi sistemi istəmirik, deyə səsləndirirlər bunu. Ə, və hal-hazırda heç kim onların dini dava elədiklərini düşünmürlər. Amma İslam dininin o mütəbəb azad qanunları, qaydaları tam şəkildə tətbiq olunursa, təbii ki, insanlar İran İslam Respublikasında yaşamaq, öz ölkəsi üçün, dövləti üçün, vətəni üçün xidim, xidmət etməyə razıdırlar. Yəni vətəndaşların da və bu etirazlarının əsas hədəfi odur ki, İran'da sistem dəyişsin. Yenə də İslam qaydaları ilə, yenə də ə, dini qaydalarla idarə etmə olsun, amma daha ədalətli olsun. Rejimin digər uğursuz siyasəti millətlər arasında birliyin, bərabərliyin qoruna bilməməsidir. Elə milliyyətçi kürd olan Məhsə Onun məummalı ölümünə ədalət tələb edən digər etnik qruplar da bu siyasətin qurbanıdır. Bir baş örtüyündən millətlərin azadlıq savaşına çevrilən proseslər isə həmin rəftarın nəticəsidir. Məsələ burda siyasətə hansı etnik qrup hakimdir. İran da deyək ki, sərt bir şəkildə farsların siyasətə hakim olduğunu görürük. Yə məsələ, yəni məsələ problem də burdan qaynaqlanmaqdadır. Yəni digər dini qruplarla paylaşmağı qazıtmır. Burdan qaynaqlanır deyə düşünürəm. Niyə deyək ki, sadəcə Türklər, Kürtlər, Ərəblər deyil, eyni zamanda farslar da narazıdır səbəbdir. Burdan bax. Bu sadəcə deyək ki, kənar güclərin və qlobal güclərin deyək ki, bir məsələsi deyil. Demək olar ki, içəridə normal bir sistem, vətəndaşların məmnun olacağı bir sistem qurulmalıdır. Əvvəlcə burdan başlayaq ki, bu cəb kimi simvollar, bunlar heç kiçik məsələlər deyillər. Hər bir ideologiyanın sarıldığı və özünü təmsil elədiyi simvollar var. Bu simvola qarşı çıxmaq, həm də bu ideolojiyağa qarşı çıxmaqdır deyə tərəfdar böyüdü, çoxaltdı və insanlar əlbəttə ki, məcburi olan heç bir ideologiyanın altında yaşamaq istəmir. Ana dilində tədrisin olmaması, etnik və dini ayrı-seçkilik, hakimiyyətdə təmsil olunmamaq, resursların hədsiz istismarı, qonşu ölkələrlə yaşanılan problemlər bir çox əhalətləri etirazlara sövq edir. Bu səbəbdən də Bələlçistan, Kürtlərin yaşadığı bölgələr, Ərəblərin məskunlaşdığı, neftlə zəngin ərazilər, Azərbaycan və Türkiyə ilə həmsərhəd olan şimal-qərb əyalətlərində etirazçıların aktivliyi müşahidə olunur. Baş verənlərin onların marağına nə dərəcədə xidmət etdiyini aydınlaşdıraq. Bu günlərin müxtəliflikləri əslində insanların, dövlətlərin bir zəncirliyi olmalı olduğu halda, siz bunlara əlindən aldığınız zaman insanlar təbii ki, öz haqqlarını, sabahlarını müdafiə etmək üçün ayağa qalxacaqlar. Bu təbii bir prosesdir. Bütün döhranlar eyni zamanda bir fürsətdir. Bu İran dövləti üçün və İran, İran rejimi üçün bir fürsət ola bilər ki e, dini vətniq azlıqlarla olan münasibətlərini təkrar bərpa etsəndə problemlər artdı. Oqundan qaldırsa nəticə etibar elədiyik ki, məsələn Türk dilləri, Kürtlər, onlar mən zənn edirəm ki, radikal bir şəkildə İrandan qopmağı planlaşdırırlar. Xeyr, sadəcə vətən haqqları tələb edirlər. Həm siyasi azadlıq, həm hüquqi, mənəvi azadlıqlar var. Bu təkcə orada yaşayan bizim soydaşlarımızın, Azərbaycan Türklərinin ə məsələsi deyil. Orada yaşayan kürdlər də, digər millətlərdən olan vətəndaşlar da, hətta farsların özləri də gündəlik həyatında özlərinə, vətəndaşlara bir azadlıq tələb eləyirlər. Bənzər məhdudiyyətlər Pəhləvi hakimiyyəti dövründə də var idi. 1925-ci ildən Azərbaycan dilinin işlədilməsinin rəsmi qadağan edilməsi kimi. Belə səbəblər 1945-ci il dekabrın 12-sində 21 Azər hərəkətinin Azərbaycan milli hökumətini formalaşdırmasına yolaşdı. Bir illik hökumət Azərbaycan dilinin rəsmi dil kimi qəbuluna, ana dilində kitabların çapına, təhsil müəssisələrinin, teatr və fərmoniyanın, kitabxananın qurulmasına nail oldu. Müxtəlif sahələrdə aparılan islahatlara, qadın-kişi bərabərliyi, bütün xalqların eyni hüquqlara sahib olması da daxil idi. Bu dövrdəki toqquşmaların da belə əsaslı dəyişikliklərlə nəticələnib, nəticələnməyəcəyi çoxları maraqlandırır. Əyalətlərdəki isyanlardan çəkinən Tehran isə insanları inandırmağa çalışır ki, bölgələrin idarəetməsini yalnız hazırkı hökumət təmin edə bilər. İran inqilab şeşikçiləri korpusu etnik müxtəlifliyin xəritəsini çıxararaq ölkə parçalandıqda nəticənin necə olacağını göstərməyə çalışır. Bəs İranın bu qorxusu realdır, yoxsa kütlələri yönləndirmək üçün bleftdən ibarətdir? bəlkə ölkəni parçalamaq həqiqətən də millətlərin hədəfindədir. Məsələn, Azərbaycan dövlətinin də İranı parçalamaq kimi bir dərdi yoxdur. Çünki onlar bizə öz ərazilərini bərpa etmək və onda orada öz sistemini qurmaq vəsəri bununla maraqlıdır. Sadəcə biz orada azərbaycanlıların mədəni haqqarları ilə maraqlaya bilərik, yoxsa İranı parçalamaq vəsəri belə kimi absürd bir ə, başqa bir dövlətdən olduğunu düşünmürəm. Məsələn, Türkiyə İçə bir marağı yoxdur. Əksinə İranın daha demokratik və müreffeh bir dövlət olaraq varlığında daha maraqlıdır ki, iqtisadi bir sistem qurulsun, inteqrasiya vəsəsilə daha da inkişaf etsin. Xarici siyasətdə belə bir fikir formalaşdırılır ki, sanki ABŞ, İsrail İranı bu gün parçalamaq istəyir. Ona görə amandır, o milli məsələləri qaldırmayın, ölkəmiz parçalanıb. Artıq insanlar bu hekayələrə inanmır. İllərdir ki, bu təbliğat davam eləyir, amma bu gün insanlar görür ki, o milli məsələlər Əslində insanların gündəlik haqqları, fundamental azadlıqlarıdır ki, bunu Tehran rejimi bu gün vermir. İran idarəetməsi iqtisadçıların arxasında kənar qüvvələrin olduğunu düşünür. İllər əvvəl də Khomeini şahın qərb ölkələrinə arxalanmasına qarşı çıxırdı. Hətta Yaşıl Hərəkət də Birləşmiş Ştatlar, İsrail və Böyük Britaniyanın fitnəsi hesab edilirdi. İranın bu şübhələrinin əsası varmı? Hər dövlət deyək ki, rəq rəqabətli olduğu bir dövlətin çərçivəsində hər hansı bir fəaliyyət ola bilər. Bu bu dövlət anlaşışı yarananından günümüzə qədər davam edən bir məsələdir. Lakin siz siyasi diskursunuzu başqaları bizi çökdürməyə çalışır prinsipi ilə qurmaq bu 21-ci əsr dünyasında bilirsiz etibarlı bir yanaşma deyil. Xüsusən də bu Ukrayna-Rusiya savaşı fonunda İran ordusunun və dolayısıyla bu savaşda yer alması, İran əleyhinə olan bəzi xarici qüvvələri, ABŞ, İsrail və Avropa ölkələri qərb dairələrini qıcıqlandırıb, onlar da İran'a qarşı sanki bir yeni cəbhə açdılar. Bu gün ABŞ və İsrail ortaq təlimlər keçirir İranla olası bir hərbi müdaxilə ilə bağlı. Yəni belə bir ssenarilər var, illərdir hazırlıqlar gedir. 1979-cu ilin qılabından əvvəl İran sürətli modernləşmə dövrünü yaşayırdı. Məhəmməd Rıza Pəhləvinin ağ inqilabı ölkəni qərbləşdirmişdi. Bu səbəbdən torpaq sahibləri və din xadimlərinin sərvəti artdı. Urbanizasiya partlayışı yaşandı. Kəndlərin iqtisadiyyatı tənəzzülə uğradı. Sadə cəmaatın həyat standartlarının enməsi isə böyük çevrilişlə nəticələndi. Hakimiyyətə isə qərbə düşmən mövqe bəstəyən Xomeyni gəldi amma bu da Qərbin ölkədəki maraqlarını yoxa çıxartmadı. Əslində İran İslam Respublikası elə hər zaman kənar müdaxilələrə açıq bir ə, həssas bir örnək olub. Elə ə, şah rejiminin devrilməsi, Khamenei'nin hakimiyyətə gəlməsi də elə ə, Avropada, Fransada hazırlanmış bir layihə idi. Elə ali dinili də birbaşa Fransadan İranə təyyarə rejisi ilə gəlir və bu gün də İranla Fransa arasında müəyyən bir görünməyən bağlılıq var. Yəni İran heç də ə, təbliğ olunduğu kimi güclü bir dövlət deyil. Kənar müdaxilələrə çox açıq, həssas və özünü sonuna qədər müdafiə edə bilməyən bir ölkədir. İran İslam inqilabının gücü və dayanıqlığı şah rejimi üçün gözlənilməz idi. Şah baş verənlərin arxasında CIA və Sovetlər Birliyinə olduğuna inanır, xalqından şübhələnmirdi. Bu isə onun əsas səhvi idi amma hakimiyyəti şahdan təhvil alan rejim həmin yollardan keçdiyi üçün eyni səhvi təkrarlamağı planlaşdırmır. Hədəfindəki birbaşa xalqın özüdür. Yəni bilirsiz, əgər əsrlərdir orada mövcud olan şah rejimi sonrakı dövrlərdə etdikləri səhvlərin insanlarda yaratdıqları etirazlar nəticəsində bir inqilava çevrildiyi kimi bu rejimində artıq həmin eyni formatda Davam edən prosesin nəticəsində yenə də inqilabə çevrilib, çevrilşiyə çevriləcəyini Bu sistem şüpheliyə bilməz. Amma bunu sadəcə zamana indidir, sonra da bunu dəqiqləşdirmək mümkün deyil. Bir çox məsələlər onsuz da sərada gözləyirdi və onlar əlbəttə ki, istənilən krizis zamanı ortaya çıxmalı idilər və İran hal-hazırda o dövrü keçməkdədir ki, bu vaxta kimi ə, örtbasır elədiyi və səsin çıxartmadığı, bizdə hər şey yaxşıdır, belə problem yoxdur dediyi göz ardı etdik problemlərlə hal-hazırda üzbəüzdür. 40 il kifayət qədər böyük bir zamandır, artıq belə deyək, bu irin yetişi vardı. Bunun kəsib atmağın vaxtıdır bir çox hərəkətdir. Əslində böyük hədəflərə çatmaq gücündə olsa da, qısa müddətli tələbləri qarşılandıqdan sonra dağılır. Amma etirazın müəyyən mərhələdə dayandırılması onun potensial gücünü və təsirini azaltmır. Onun yenidən alovlanaraq daha parlaq amallara xidmət etməsi hər zaman mümkündür. Bəlkə də zoracılığa əl atanlar bu faktı ən yaxşı dərk edənlərdir. Bunun əvvəl-axır bir tarix ardıcıllığı var. Heç bir ölkə bütün əsərlər boyu eyni cür ideologiyayla idarə olunmuyublar. Təbii ki, Tehran rejimi bu təzyiqləri davam etdirərsə, xarici faktorların da təsiri ilə İranda bir parçalanma qaçılmaz olacaq. Amma bu o millətlərin istəyi deyil, bu sadəcə bu prosesin ə, apardığı son nəticədir. Ən güclü çoxluqlar belə xırda qar dənəciyi ilə başlanır. Sara Rash